Salam hörmətli izləyicilər. Öztürk TV-nin Kültürünü Yaşadanlar verilişində xoş gördük sizləri. Onun səhnədəki enerjisi, rollara verdiyi ruh, tamaşaçılarla qurduğu bağ onu fərqləndirən xüsusiyyətlərdəndir. Bugünkü qonağımız tanınmış aktyor Tural Əskərovdur. Öncelikle Öztürk TV'nin bütün değerli izleyicilerini salamlayıram ve bu güzel verilişe məni çağırdığınız için sizə minnətdarım. Tural bəy, ilk sualım, sizi aktyorluğa gətirən yol necə başladı? Uşaqlıq arzusu idi, yoxsa sonradan formalaşdı? Sözüncü, nə uşaqlıqda, nə tələbəlik həyatımda belə bir arzum yox idi. Amma sonradan bu sahənin vurğunu oldum, heyran oldum və belə deyim ki, sonradan formalaşdım. Canlandırdığınız obrazlar arasında ən çox sizi təsirləndirən hansı olub və niyə? Ən çox məni təsirləndirən obraz ata obrazı olub. Çünki daxilən çox duygusal bir insanım və o bir söz var, sol tərəfində yaşanan bir şeylər olmasa, ortaya çıxardığın rolun da bir dəyəri qalmır. Ona görə də bu obraz mənim üçün daha çox yadda qalandır. Teatr və kino hansını daha yaxın özünüzə hiss edirsiniz? Sözüncü teatr. Niyə teatr? Çünki kinoda belədir ki, montaj deyə bir şey var və hansı bir səhnə alınmırsa yenidən çəkilmək kimi bir şansım var. Amma teatrda isə bu mümkün deyil. Nə olursa orada bitir. Ona görə teatr mənə daha çox doğmadır. Səhnə arxasında baş verən maraqlı və yadda qalan bir hadisəni bizimlə bölüşə bilərsiniz? Heç unuda bilməyəcəyim bir xatirəm var. Deməli, İstanbulda diplom müdafiəsi edirdik və çox çətin bir mövzu seçmişdim. Bukovskinin monologu. Hətta müəllim dedi ki, səhnədə Bukovski ola bilməsən, heç səhnəyə çıxma. Və mən açıq etiraf edəcəm, performansdan öncə şat deyə bir iski var Türkiyədə. Çox mükəmməl bir iski demirəm, çünki spirtiskdən uzaq olmağı tövsiyə edirəm, amma o anda köməyimə çox çatdı və o içkinin təsiri ilə mən nəinki Bukovski oldum, hətta Bukovski sağ olsaydı məndən qürur duyardı və möhtəşəm bir performans ortaya çıxdı. Tural bəyin izləyiciləri yeni layihələr gözləsinmi? Yaxın zamanlarda inşallah bir filmin premyerası olacaq Nizami Kinoteatrında və bir şey deyim, nə qədər ki mən bu sahədəyəm, heyran olduğum, vurğun olduğum aktyorluq sahəsindəyəm, yeni layihələr olacaq və bura daxildir qısa filmlər, teatr tamaşaları, inşallah filmlər və təbii ki sizlərlə də bunu çox böyük sevinclə mən paylaşacağım inşallah. Tural bəy, gənc aktyorlara nə tövsiyə edərdiniz? Daim üzərinizdə işləyin, çalışın. Çünki bu sahə elə bir sahədir ki, bunun nə zirvəsi, nə dibi yoxdur. Bu sahə daim inkişaf tələb eləyir, daim öz üzərinizdə işləmək tələb eləyir. Mütaliə çox eləyin, kitablar oxuyun və Oskarlıq filmlərə baxın, özünüz üçün bir şeylər orada götürün və daim üzərinizdə işləyin. Aktyor üçün ən çətin tərəf nədir? Emosiyanı yaşamaq, yoxsa onu tamaşaçıya ötürmək? Sual üçün minnətdaram, çox mükəmməl bir sualdır. Əslində hər ikisi, amma daha çox onu izləyiciyə çatdırmaq. Hörmətli izləyicilər, Öztürk TV kanalının Kültürünü Yaşadanlar verilişində bugünkü qonağımız aktyor Tural Əskərov idi. Növbəti verilişlərdə görüşənədək sağ olun, salamat qalın.